Fövqəladə Hallar Nazirliyinin Gəncə Regional Mərkəzi tərəfindən yol nəqliyyat hadisələri zamanı zərər çəkmişlərin xilas edilməsi mövzusunda praktiki gecə təlimi keçirilib. Təlimin keçirilməsində məqsəd xilas etmə işlərinin təşkili və aparılması qaydaları, qəzaya uğramış avtomobildə zərər çəkmişlərin təxliyə edilməsi üzrə şəxsi heyətin bilik və bacarıqlarının artırılması, həmçinin xilas etmə zamanı effektiv idarə etmə vərdişlərinin təkmilləşdirilməsi olub. Təlim zamanı xilas edicilər xüsusi vasitələrlə şərti zərər çəkmişləri qəza etmiş avtomobildən təxliyə edərək onlara təxirəsalınmaz ilkin yardım göstəriblər. Uğurla keçirilən təlimdən sonra əldə edilmiş nəticələr təhlil olunub, müvafiq tapşırıqlar verilib.